Əziz xanımlar, kanalıma və mətbəximə xoş gəldiniz. Bugün sizlərlə çox ləzzətli, çox dadlı, əsl tort dadında bir piroq hazırlayacağım. Çox ləzzətlidir, qabartma tozu ilə yox, maya ilə hazırlayacağım. Gəlin başlayaq hazırlamağa. Əvvəlcə qaba 1 stəkan ilıq süd əlavə edirəm. Süd bilik olmalıdır. 1 çay kaşığı maya əlavə edirəm. Yarım stəkan şəkər tozu əlavə edirəm. Yaxşıca qarışdırıram. Qarışdırdım. İndi 3-4 dəqiqə gözləyəcəm. Mayamız aktivləşdi. Mayamız aktivləşdi. Üzərinə 2 ədəd yumurta əlavə edirəm. 1 ədəd vanil əlavə edirəm. 2 xörək qaşığı fındıqdır. Xırda-xırda doğramışam. Əlavə edirəm bu cür. Yarım stəkan kakosu əlavə edirəm. 100 qram yağdır otaq temperaturunda, yəni yumuşalmış yağdır. Əlavə edirəm üzərinə. Qarışdırıram əlimlə. Stəkan yarım undur, ələnmiş undur, az-az əlavə edib xəmrimizi yoğuram. Xəmrimizi yoğurdum bu cür yumuşaq, ələ yapışan, yəni kek xəmrindən biraz qatı xəmir alınır bu cür ələ yapışır. İndi xəmrimizin üzərini stresləyəcəm. 40 dəqiqə, 50 dəqiqə mayalanmağa verəcəm. Yəni 40 dəqiqə, 50 dəqiqə, 1 saat da ola bilər. Gözləyəcəm mayalansın. Xəmrimiz mayalandı bu cür. Üzərini açıram. Belə bir qab götürmüşəm. Kek qəlibidir. İçərisinə yağlı kağız sərmişəm. Əlimi bu cür yağlayıram. Xəmrimizi əlavə edirəm bura belə. Əlimi yenidən yağlayıram. Bu cür xəmrimizi yayıram. Xəmrimizi bu cür düzəltdim, formaya saldım. İndi üzərini örtəcəm, 20 dəqiqə bu cür də mayalandıracağım. Xəmrimiz mayalandı bu cür, çox güzel mayalanır. Qaba bir xörək qaşığı şokolad yağı əlavə etmişəm bu cür. Üzərinə 2 xörək qaşığı
damla şokolad əlavə edirəm. Siz istəsəniz hamısının şokolad yağından istifadə edə bilərsiniz ya damla şokoladdan istifadə edə bilərsiniz. Yəni hansından istəsəniz istifadə edə bilərsiniz. 2 xörək qaşığı şəkər tozudu əlavə edirəm. Və 1 xörək qaşığı yağdır. Bu cür yumuşalmış yağdır əlavə edirəm. Bunları yaxşıca qarışdırıram bu cür. Hazırladım. Hamısını qatışdırdım bir-birinə. Bunu qoyuram bir kənara. Xəmirimizin içindən bu cür oxuyun, bu cür oxluqdur. Nazik hissəsi ilə belə yuvalar açıram. Bu cür açdım yuvaları. Hazırladığım bu qarışımdan bu yuvaların üzərinə qoyacağım qaşıqla. Bu cür. Bu cür hazırladım. Açdığım bu yuvalar, yəni şokoladları onun üzərinə qoyuram, əriyib, axıb içərisinə gedir. Çox gözəl olur. Tort dadında bir piroqdur. Bizdə hər kəs çox sevir bu piroqu. Çox dadlıdır. 180 dərəcədə 30-35 dəqiqə pişirməyə verəcəm. Piroqumuz pişdiyi hazırdır. Çox gözəl görsənir. İndi qəlifdən çıxardıram bu cür. İndi üzərinə kakos səpəcəm bu cür dekor üçün. Siz səpməyə də bilərsiniz, başqa nə istəsəniz üzərinə dekor edə bilərsiniz. Əziz xanımlarımız, piroqumuz çox gözəl alınıb, dadı çox gözəldir. Hər kəsə məsləhət görərdim ki, bu piroqu hazırlasın. Evdə də hər kəs çox bəyənəcək. Əgər bəyəndinsə, kanalıma abunə olmağı, videolarımı bəyənməyi, yaxınlarınızla bölüşməyi unutmayın. Yeni videolarda görüşərik.